Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan ordusunun Tovuzda həlak olan əskərinin qətli yetirildiyi məlum olub. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, avqustun 5-i Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Ağamirov Pünhan Siyavuşoğlunun Tovuz rayonu ərazisində yerləşən hərbi hissədə qeyri-döyüş şəraitində aldığı güllə yarasından vəfat etməsi ilə bağlı Şəmkir Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. İstintaqla cinayətin zərər çəkmişlə eyni hərbi hissədə xidmət edən əskər Kazımov Amil Famil oğlu tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Amil Kazımov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. İş üzrə istintaq tədbirləri davam etdirilir. Azərbaycan ordusunun Laçın rayonunda üzərinə qaya parçası düşməsi nəticəsində həlak olan müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu Əliyev Tahir Çingizoğlu Axstafa rayonunda dəfn olunacaq. 2002-ci il təvəllüdlü Tahir Əliyev Axstafa rayonunun Xətai kənd sakinidir. Şəhidin nəşi sabah Axstafa rayonunun Yenigün kənd qəbristanlığında torpağa tapşırılacaq. Bundan əlavə, hadisə nəticəsində şəhid olan 2003-cü il təvəllüdlü Xudiyev Samir Səmədoğlu isə Bakının Sabunçu rayonu Ramana qəsəbəsində yerləşən şəhidlər xiyabanında torpağa tapşırılacaq. Qeyd edək ki, avqustun 5-də Laçın rayonunda çətin relyefli ərazidə xidməti döyüş tapşırığını yerinə yetirərkən sıldırım qayalıqdan qopan qaya parçası Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları əskər Samir Səmədoğlu Xudiyev və əskər Əliyev Tahir Çingizoğlunun üzərinə düşüb. Hadisə nəticəsində əskər Samir Xudiyev aldığı bədən xəsarətlərindən hadisə yerində vəfat edib. Əskər Tahir Əliyev isə müxtəlif bədən xəsarətləri alıb. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı cinayət işi başlanılıb və araşdırma aparılır. Azərbaycanın Londondakı səfirliyinə hücumla bağlı 8 nəfər saxlanılıb. London polisinə istinadla xəbər verir ki, hadisə zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırma davam edir. London polisinin sözçüsü bildirib ki, onlar yerli vaxtla saat 16:30 radələrində bir qrup etirazçının səfirlik binasına daxil olması barədə məlumat aldıqdan sonra hadisə yerinə gediblər. 8 nəfər səfirlik binasına qanunsuz daxil olmaqla və binaya zərər vurmaqda şübhəli bilinərək saxlanılıb. Bir qrup radikal dini dəstə Azərbaycanın Londondakı səfirliyinə hücum edib. Londonun Metro nəşrinə istinadla xəbər verir ki, Azərbaycanın Britaniyadakı səfirliyini ələ keçirən The Mehdi Servants Union adlı radikal dini qruplaşmanın üzvləridir. Nəşrin xəbərinə görə bu, Londonda yerləşən Şiə Müsəlman təşkilatıdır və öz internet saytlarında sivilizasiya hökmranlığı qurmaq istədiklərini bildiriblər. Qeyd olunub ki, qruplaşmanın lideri Yasin Əl-Həbibdir. Sosial şəbəkələrdə yayılan görüntülərdə qruplaşma üzvləri Azərbaycanın Kensingtondakı səfirliyinin eyvanından öz bayraqlarını dalğalandırıb, divara ərəbcə şuarlar vurub və Azərbaycan bayrağını indiriblər. Xəbərdə eyni zamanda təşkilatın lideri Yasin Əl-Həbibin mübahisəli bir din xadimi olduğu da vurğulanıb. Bildirilir ki, onun Cənnət Xadimi filmi İslam tarixinin şərhinə görə bəzi sünni müsəlmanlarının etirazlarından sonra bu ilin əvvəlində Britaniyada prokatdan yığışdırılıb. Londonda yerləşən radikalların səfirliyə hücumu qəbul edilməz və barbarcadır. Bunu Azərbaycanın Böyük Britaniyadakı səfiri Elin Süleymanov Twitterda yazıb. Bu, diplomatik binaların toxunulmazlığı prinsipinin birbaşa pozulmasıdır. Hazırda Bakıdayam və həmkarlarımızın təhlükəsizliyinə olan təhdidlərə baxmayaraq təhlükəsiz olduqlarını görməkdən məmnunam, deyə o qeyd edib. Əlavə olaraq bildirək ki, Londondakı səfirliyimizdə bayrağımız yenidən bərpa edilib. Bayrağın səfirliyə sancılması anı video görüntülərdə öz əksini tapıb. Xatırladaq ki, 4 avqust 2022-ci il tarixində Azərbaycan Respublikasının Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığındakı səfirliyi bir qrup radikal dini dəstənin hücumuna məruz qalıb. Radikal qruplaşmanın üzvləri səfirlik binasını ələ keçirərək bayrağımızı binanın qarşısından söküblər. Səfirliyə hücum edən dini qruplaşma üzvləri qısa müddətdə saxlanılıb. Azərbaycan bayrağı isə yenidən binanın qarşısına sancılıb.
Sputnik Azərbaycanın rus dili versiyasının redaktorları dünən tam tərkibdə istifa veriblər. Bu barədə onlar sosial şəbəkədə məlumat yayıblar. Belə ki, Zülfiya Qurbanova, Cəmilə Əfəndiyeva, Yelena, Starastina və Gülzar Mustafazadə Facebook'da paylaşımlarında Azərbaycan vətəndaşları olaraq Sputnik'də Azərbaycanın maraqlarını bacardıqca qorduqlarını və buna gücləri çatmadıqda isə istifa vermək məcburiyyətində qaldıqlarını yazıblar. Beləliklə, nəzərinizə çatdırıram ki, bugündən Sputnik Azərbaycanla yollarım ayrılıb. Mən və bəzi həmkarlarım Azərbaycanın mövqeyini müdafiə edərək mümkün olan və olmayan hər şeyi etdik. Mən Azərbaycan Respublikasının vətəndaşı kimi buradakı işimdən utanmıram. Vicdanım hər yerdə təmizdir. Bizi əymək istəyəndə biz də buna son qoyub getdik. Gözəl ov idi deyə redaktor Gülzar Mustafayeva qeyd edib. Bu qədər. Bugündən mənim Sputnik Azərbaycanla heç bir əlaqəm yoxdur. Orada qalanlara uğurlar deyə redaktor Zülfiya Qurbanova qeyd edib. Bildirək ki, həmkarlarımız qisas əməliyyatı zamanı Azərbaycanın atəşkəsi pozduğunu iddia edən Rusiya Müdafiə Nazirliyinin məlumatını verməkdən imtina etdikləri üçün insident yarandığı bildirilir. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Ermənistanın baş naziri Nikol Paşinyanın Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülhməramlı kontingentinin fəaliyyəti ilə bağlı fikirlərinə münasibət bildirib. Nazir məsələ ilə bağlı suala cavab verməkdə çətinlik çəkdiyini söyləyib. Mənim üçün bu suala cavab vermək çətindir. Çünki biz Ermənistanın baş nazirinin Rusiyanın Qarabağdakı sülhməramlı əməliyyatı kontekstində müzakirəyə çıxarmaq istədiyi konkret təklifləri görməmişik deyə o vurğulayıb. Lavrov həmçinin söyləyib ki, Ermənistanın əlavə təşəbbüslər irəli sürmək hüququ var. Qeyd edək ki, Ermənistan baş naziri Nikol Paşinyan ötən gün hökumət iclasında Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülhməramlılarının fəaliyyətinin suallar doğurduğunu bildirib. Ermənistan-Azərbaycan sərhəddinin Əskipara kəndində Tovuz istiqamətində Rusiya ordusunun artıq ikinci blokpostu tikilir. Bu barədə Kalibr erməni mətbuatına istinadən məlumat verib. Kənd Soveti Rusiya blokpostunun tikintisini təsdiqləyib. Tavuş rayonunun Bert kəndində daha bir Rusiya blokpostunun tikintisi 2 ay əvvəl mümkün olub. Həmin vaxt Ermənistan Müdafiə Nazirliyi bu məlumatı rəsmən təksib edib. Müdafiə Nazirliyi Tavuş vilayətinin Bert icmasında keçmiş havalimanı ərazisində Rusiya hərbi obyektlərinin tikintisi ilə bağlı rəsmi məlumatlara malik deyil. Ermənistan-Azərbaycan sərhəddinin göstərilən hissəsində Ermənistan Respublikasının dövlət sərhəddinin mühafizəsi və müdafiəsi Ermənistan Respublikası Silahlı Qüvvələrinin müvafiq bölmələri tərəfindən həyata keçirilir, deyə nazirlikdən bildirilir. Lakin bugün Ermənistan Müdafiə Nazirliyi Rusiya hərbçilərinin sərhəddin bu istiqamətində yerləşdirilməsi faktını artıq təsdiqləyib. Mətbuatda Rusiya hərbçilərinin Tavuş vilayətində, xüsusən də Əskipara kəndində olması ilə bağlı məlumatla əlaqədar bildirir ki, Rusiya sərhədçiləri qeyd olunan ərazidə yerləşdirilib. İnşaatçılar isə sərhədçilərin maddi texniki təminatı üçün binaların tikintisi üzrə işlər aparırlar, deyə Ermənistan Respublikası Müdafiə Nazirliyinin saytında yerləşdirilən məlumatda deyilir. Ukrayna müdafiəçiləri ölkənin şərqində Rus işğalçılarının daha 4 hücumunu dəf ediblər. Bu barədə Luganskın rəhbəri Sergey Gayday Telegramda məlumat verib. Ruslar Ukrayna müdafiə qüvvələrinin bölmələrini işğal olunmuş mövqelərdən çıxarmaq üçün bütün mövcud silahlardan istifadə edirlər. Düşmən insanların məskunlaşdığı əraziləri, hərbçilərimizin istehkamlarını atəşə tutur deyə Gayday bildirib. O, əlavə edib ki, düşmən aviasiyası bu ərazilərdə sutka ərzində bir neçə dəfə fəaliyyət göstərir. Dünən 4 hava hücumunu həyata keçirib. Ruslar daha 3 dəfə artilleriya hücumu həyata keçirib. Raket artilleriyasından istifadə edib. 2 dəfə hücum hərəkətləri tankların hücumu ilə dəstəklənib. Daha 6 dəfə minatanlardan atəş açılıb. İşğalçılar Donetsk şəhərinə hücum üçün əlverişli şərait yaratmağa çalışırlar. Taktiki vəziyyəti yaxşılaşdırmaq üçün hücum etmək istəyirlər, lakin buna nail ola bilmirlər. 4 hücum onların ilkin mövqeylərinə geri çəkilmələri ilə başa çatıb, deyə Gayday vurğulayıb. Ukrayna hərbçiləri Xerson vilayətinin Pridneprovski, Xerson və Tokarovkada 3 sursat ambarını məhv ediblər. Bu barədə Cənub Əməliyyat Komandanlığı məlumat yayıb. Ukrayna aviasiyası Xerson və Kaxovka vilayətində düşmənin silah və texnika ambarına zərbələr indirib. Raket və artilleriya bölmələri 4 ədəd S-300 Zenit raket kompleksini, 1 M-1 radiolokasiya stansiyasını, 82 kalibrli Vasilek avtomat mina atanını və 9 texnikanı məhv edib, deyə məlumatda deyilir.
deyilir. Əlavə olaraq bildirək ki, Sevastopol yaxınlığında Rusiya məxsus hərbi gəmi yanıb. Ukrayna Telegram kanallarının məlumatına görə gəminin Ukrayna tərəfindən vurulduğu iddia olunur. İlkin məlumata əsasən yanğın Vasili Bukov patrol gəmisində baş verib. Məsələ ilə bağlı hələlik rəsmi açıqlama verilməyib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 6-sında Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı, səhər tədricən kəsiləcəyi, gündüz dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 21-26, gündüz 30-34 dərəcə, Bakıda gecə 24-26, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə bunu nisbi rütubət 60-65% təşkil edəcək. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 22-26, gündüz 33-38 dərəcə, dağlarda gecə 9-14, gündüz 18-23 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.